Muzeyində Azərbaycan Respublikasının dövlət müstəqilliyinin 25-ci il dönümünə həsr olunmuş Heydər Əliyev və Müstəqil Azərbaycan mövzusunda elmi praktik konferans keçirilib. Konfransda ümumili lider Heydər Əliyev Müstəqil Azərbaycan dövlətinin banisidir mövzusunda çıxış edən müzeyin direktoru Ramil Orucəliyev bildirib ki, ümumili lider Heydər Əliyev Müstəqil Azərbaycan dövlətçiliyinin siyasi iqtisadi əsaslarını yaratmış, xalqın müstəqil və güclü dövlətə sahib olmaq arzusunu reallaşdırmış, fenomen şəxsiyyət kimi əbədi yaşarlıq qazanaraq hələ sağlığında canlı əfsanəyə çevrilmişdi. Vurğulanıb ki, müasir Azərbaycan dövlətinin banisi Heydər Əliyevin misilsiz idarəçilik qabiliyyəti, gərgin əmək nəticəsində əldə olunmuş nailiyyətlər sonrakı illərdə ölkə iqtisadiyyatının davamlı və dinamik inkişafı üçün möhkəm zəmin yaratdı. Ölkəmizin son 25 ildə iqtisadi və demokratik inkişaf, hüquqi dövlət və vətəndaş cəmiyyəti quruculuğu istiqamətində qazandığı böyük nailiyyətlər də məhz ümumilli lider Heydər Əliyev tərəfindən formalaşdırılmış möhkəm təmələ əsaslanır. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondunun icraçı direktoru Məmməd Babayev Ulu Öndərin gənclər siyasəti mövzusunda çıxış edib. Qeyd edib ki, dahi şəxsiyyət Heydər Əliyev müstəqilliyimizin qurucusu kimi gənclər siyasətini də yeni forma və çalarlarla zənginləşdirib. Dahi rəhbər gənclərin inkişafı və onların potensialından cəmiyyətin inkişafı üçün istifadə edilməsində özünü göstərən elmi, mənəvi əsaslara dayanan gənclər siyasətinin də qurucusudur, deyən Məmməd Babayev, Muxtar Respublikamızda gənclərlə iş istiqamətində görülən tədbirlərdən də bəhs edib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin Naxçıvan Şünaslıq Mərkəzinin elmi katibi Emin Məmmədov isə müstəqillik illərində elmi-mədəni inkişaf mövzusunda çıxış edib. Konfransda Prezident İlham Əliyevin Azərbaycan Respublikasının dövlət müstəqilliyinin 25-ci il dönümü haqqında imzaladığı sərəncamın əhəmiyyəti qeyd olunub və bildirilib ki, müstəqilliyimizin 25-ci il dönümü ölkəmizdə geniş qeyd olunacaq. Qeyd edək ki, konfransda Naxçıvan Tibb Kollecinin, Dövlət Texniki Kollecinin və Musiqi Kollecinin tələbələri iştirak edib. Konfransın sonunda iştirakçılar ümumili lideri həsr olunmuş Xalqın İçində adlı filmə baxıb, muzeyin zəngin ekspozisiyası ilə tanış olublar. Aygün Hüseynli, Emin Babayev, Xəbərlər.